Azərbaycan Xarici İşlər Nazirliyi Novi Sad şəhərində baş vermiş faciəvi hadisə nəticəsində 14 nəfərin ölümü ilə əlaqədar Serbiyaya başsağlığı verib. RTV reporta istinadən xəbər verir ki, bu barədə müvafiq paylaşım Nazirliyin X sosial şəbəkəsində yerləşdirilib. Novi Sadda baş verən çoxlu sayda insanın ölümü və yaralanması ilə nəticələnən faciə ilə əlaqədar dərindən kədərlənirik. Həlak olanların ailələrinə və yaxınlarına, dost Serbiya xalqına və hökumətinə dərin hüzünlə başsağlığı veririk. Xəsarət alanların tezliklə sağalmasını diləyirik, deyə paylaşımda qeyd olunub.